Qəbuldan öncə Nazir İnam Kərimov və Xaçmaz rayon icra hakimiyyətinin başçısı Şəmsəddin Xanbabayev şəhərin mərkəzində ümummilli lider Heydər Əliyevin abidəsini ziyarət edib, önünə tər çiçəklər qoyaraq xatirəsini ehtiramla anıblar. Ulu Öndərin xatirəsi anıldıqdan sonra Xaçmazda Heydər Əliyev muzeyinə baş çəkilib. Daha sonra Xaçmaz Aqrar İnkişaf Mərkəzində Nazirliyin idarə və tabeli qurumlarının rəhbərlərinin iştirakı ilə keçirilən qəbulda Quba, Qusar, Xaçmaz, Şabran və Siyezən rayonlarından olan sakinlərin müraciətlərinə baxılıb. Qəbula gələn vətəndaşların müraciətləri, əsasən fermerlərə güzəştli şərtlərlə kreditlərin verilməsi, kənd təsərrüfatı texnikası və təsərrüfat suyu ilə təminat, ixtisasa uyğun işlə təmin edilmə və digər məsələlərlə bağlı olub. Mən qəbula gəlmişdim cənab nazirin qəbuluna, texnikanın lizinginə qədər. Sağ olsun cənab nazir, müsbət cavab verdi, razı da gedirəm. Nazir İnam Kərimov hər bir vətəndaşın müraciətini diqqətlə dinləyib, qaldırılan məsələlərin hər tərəfli öyrənilməsi və qanunvericiliyin tələblərinə uyğun qısa müddətdə həll edilməsi üçün müvafiq tapşırıqlar verib. Vətəndaşların müraciətlərinin bir qismi yerindəcə həllini tapıb, qaldırılan bəzi məsələlər isə araşdırılması üçün nəzarətə götürülüb. Nazirliyin fəaliyyət dairəsinə aid olmayan müraciətlər müvafiq qurumlara çatdırılmaq üçün qeydiyyata alınıb. Nazir vətəndaşlarla görüş zamanı dövlətimizin başçısının kənd təsərrüfatının inkişafı ilə bağlı imzaladığı sərəncamların kənd təsərrüfatı istehsalçılarının rifah halının yaxşılaşdırılmasına və ölkəmizdə bu sahənin inkişafına təkan verəcəyini vurğulayıb. Bildiyiniz kimi bu ay həmçinin kənd təsərrüfatının bir sıra xidmətləri birləşdirilərək Aqrar Xidmətlər Agentliyi formasında təşkil edilmişdir və artıq həmçinin Aqrar Xidmətlər Agentliyinin xidmətləri də daimlər mərkəzində, bu mərkəzlərdə təmin ediləcəkdir. Məqsəd yenə də Cənab Prezidentin tapşırığına uyğun olaraq fermerlərin yanında olmaq, o dövlət xidmətlərini onlara əlçatan etmək, şəffaf etmək və həmişə fermerlərimizin xidmətində olmaqdır.